Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmədlidir. Bakıda kişi evində öldürülüb. Polis cinayəti törədən şəxs və ya şəxsləri axtarır. Paytaxtın Binəqədi rayonu Biləcəri qəsəbəsində evlərdən birində 58 yaşlı Etibar Mehrazoğlu Abbasovun kəsilmiş-deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Dərhal Binəqədi rayon polis idarəsi və prokurorluq əməkdaşlarından ibarət istintak qrupu hadisə yerinə baxış keçirib. Meyit müayinə olunması üçün məhkəmə tibbi ekspertisi və patoloji anatomiya birliyinin rayon şöbəsinə verilib. Cinayət yerindən istintak üçün zəruri olan dəlillər götürülüb. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə cinayət əməlini törətməkdə şübhəli bilinən şəxsin yaxud şəxslərin müəyyən olunub saxlanması istiqamətində tədbirlər görülür. Faktla əlaqədar Binəqədi rayon prokurorluğunda cinayət işi başlanılıb. Paytaxtın Sabunçu rayonunda 40 yaşlı qadın yaşadığı evdə qətlə yetirilib. Onun həyat yoldaşı polisə gələrək əməlini etiraf edib. Sabunçu rayonunda 40 yaşlı qadının kəsilmiş-deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Məlumatı polisə qətl törətməkdə şübhəli bilinən 46 yaşlı həyat yoldaşı verib. Ər aralarında yaranmış mübahisə zamanı arvadı Quliyeva Sevinç Fəxrəddin qızına bıçaqla ağır xəsarətlər yetirdiyini və qapını bağlayaraq birbaş polis bölməsinə gəldiyini bildirib. Hadisə yerinə gələn polis əməkdaşları qadının aldığı xəsarətlərdən öldüyünü müəyyən edib. Təqsirləndirilən şəxs ilkin ifadəsində cinayət əməlini qısqanclıq zəminində törətdiyini etiraf edib. Ailə daxili münaqişələr boşanmaya gətirib çıxarıb. Qətil də elə bu ərəfədə baş verib. Qonşuların dediyinə görə tez-tez ailədə evin bölüşdürülməsi ilə bağlı söz-söhbət düşürmüş. Qonşular hadisə ilə bağlı danışmaqdan imtina etdilər. Ailənin qohumları isə məhkəmədə boşanırdılar ev üstləri davaları bütün günü, ancaq mülk üstləri. Ev, yəni evi bölüşə bilmirdilər, yoxsa evi satırdı, üç uşağından deyirdi, çıx, ev mənimdir. Qeyd edək ki, cütlüyün üç övladı var. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintak davam edir. Şəmkirdə isə qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən 3 nəfər saxlanıb. Onlardan biri yaşadığı evin yaxınlığında odlu silah gizlətdiyini də etiraf edib. Qeyd edilən ünvana baxış keçirilən zaman oradan Kalaşnikov avtomatı, həmin avtomata məxsus 2 daraq və 10 patron aşkar edilərək götürülüb. Həmin şəxs odlu silahı tapdığını deyib. Faktlarla bağlı araşdırmalar davam etdirilir. 3 il zəd olar Kürün qırağından tapmışdım. Bala tutmaq gedərkən orada qalama çıxdı, gətirdim evə, yaşadığım evdə evin damında gizlətdim. 1-3 il orada saxlarım, sonra gətirdim, 5-6 gün olardı, bastırmışdım meşədə, yolun qırağında, yaşadığım gətdə. Və sonra da narkotik üstündə aşkar olunur, saxlandım və o əməlimi də itiraf edərim, silahı saxlayıram. Davam edirik. Paytaxtda bəzi piyada keçidlərində eskalatorlar işləmir. Həmin görüntüləri şərtsiz təqdim edirik. Xırdalan şəhəri 25-ci məhəllənin problemlərini sadalamaqla bitmir. Sakinlərin müraciəti əsasında ərazidə olan əməkdaşımız Hürriyyə Əliyeva məsələni araşdırıb. İzləyək. Abşeron rayonu Xırdalan şəhəri 25-ci məhəllə bina birdə yaşayan sakinlərin dərdi nə birdi, nə də iki. Deyirlər ki, illərdir söz gedən binada yaşayırlar. Zirzəmlərə dolan su, üstü açıq naqillər və binanın üzlü hissəsinin təhlükəli vəziyyət alması. İlk olaraq binanın zirzəmisinə dolan sudan danışaq. Əslində, Azərsu tərəfindən zirzəmi vaxtaşırı təmizlənir. Ancaq bunun bir xeyri olmur. Çox keçmir ki, vəziyyət eyni ilə təkrarlanır. Üfunətdən bloklara girmək də mümkün deyil. Zirzəmiyə yığılan qurum suyu olduğu deyilsə də, sakinlər bununla razılaşmırlar. İddia edirlər ki, binanın altına yığılan, illərdir istismar müddətini başa vuran kanalizasiya borularında yaranmış dəliklərdən sızan çirkabdır. Son 5-6 ildir burada. Bizim blokda həm padvalda, həm burada pis günlər. Su axır, kanalizasiya axır. Dəfələrini demiş ki, nə eləm ki, öz gücümüzə düzəltirmiş biri. Yarıya kimi. Güzəldən yoxdur, bundan sonra yox. Bacarmır da, bunun hansını bacarmır. Pis günlərdir, acı qanad.
Orada size gösteren bloku. Kalkı birinci mertebe ki. Ben artık 15 ildir bu binada yaşıyorum. Bu binada demek olar ki 5-6 ildir. Bütün kanalizasiya sistemi padvala gedir. Buna bakmayarak qabağı üzü yaya olduğuna göre antisantariya vəziyyət yaranıb. Ağzı qanatların ifunət iyi. Demek olar ki bununla alaqadar dəfələrlə qurumlara biz müraciət eləmişik. Vətəndaşların imzasıyla 50-60 nəfər vətəndaşın imzasıyla biz müraciət eləmişik. Bütün müraciətlərimiz cavabsız qalıbdır. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirdilər ki, binanın yerləşdiyi ərazidə yeni sistem qurulacaq və bütün xətt üzrə köhnə borular yeniləri ilə əvəz olunacaq. Sirzəmidən qurun suları çəkilərək qurudulacaq. Ancaq binanın dərdi bununla da bitmir. Təxminən bir il əvvəl təhlükə yaratması səbəbindən tikilinin üzlük daşları sakinlərin müraciəti ilə sökülüb. Söküntüdən sonra isə heç bir bərpa işləri aparılmayıb. Binanın üzlük daşları o vəziyyətdə, indi özünüz görürsünüz, görürsünüz ki, qəzalı vəziyyətdədir. İstənilən vaxtda onun altından su düşür, o aşağıya qədər uçub dağılıb gələcək. Sözgedən ünvanda artıq təmir işlərinə başlanılıb. Abşeron rayon icra hakimiyyəti tərəfindən binanın üzlük hissəsinin yenilənməsi işləri aparılır və bu işlər isə tezliklə yekunlaşacaq. Üstü açıq qalan naqillərə gəldikdə isə icra hakimiyyətindən bildirdilər ki, həmin problemi də tez bir zamanda həll edəcəklər. Hürü Əliyeva, Ənvər Cəfərov, Atababa Vəliyev, İTV Xəbər. Zaqatala ərazisindən bir neçə iri dağ çay axır. Onlardan ən uzunu Muxaq Masir adı ilə desək Böyük çaydır. Çayda baş verən daşqınlar üzərində inşa edilən körpünün beton dayaqlarını yuyub aparıb. Ətraflı sıradakı sujetdə. Ötən ilin yazından başlayan daşqınlar Böyük çayın üzərindəki körpünün iki beton dayağını yuyub aparıb. Hətta körpünün bünövrəsi belə görünür. Sakinlər deyir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də onları nə eşidən var, nə də dinləyən. Körpü 15-17 il qabağa istifadəyə verilib. Düzü-düz yaxşı da körpü idi, yaxşı da yol çəkilib. Bir neçə il bundan qabağa aşağıki yolun dağıldığına görə, İri tonlarca, 40-50 tonluq Türkiyədən gələn maşınların buradan keçməyin mənəyindən bu körpü qəzalı vəziyyətə düşübdür. Hətta bunun dayaqlarının aşağısı betonlaşma zəif olduğu üçün müəyyən hissələri üzə çıxıb qəzalı vəziyyət. Sakinlərin sözlərinə görə çay körpüyə çatan yerdə xeyli daralır ki, bu da suyun daha da çoxalmasına və beton dayaqların dibinin yuyulmasına şərait yaradır. Digər tərəfdən Yevlax-Zaqatala-Gürcüstan magistralı bərbad vəziyyətdə olduğundan əksər yük maşınlarının bu yoldan istifadə etməsi qəza riskini bir qədər də artırır. Əslində baxanda bunun altı bir 3 metr, 4 metr dərində olmalıdır. Altına yalnızsa təhlükə daha geniş şəkildə hiss olunur. Bir şey verirsiniz mi? Bunun özünə daşlar, iri çay daşları qoyublar. Bu elə olmalı deyil. Seçilmiş inşaat materialı, şebbin, biz belə deyirlər, çıngıl, keyfiyyətli, yüksək keyfiyyətli sementin olmalıdır və dərimdə. Belə olsa bu körpü deməli qəzalı vəziyyətdən çıxa bilər. Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdik. Qurumdan şifahi olaraq bildirdilər ki, qeyd olunan körpüdə hər hansı təhlükə yoxdur. Vətəndaşlar rahatlıqla istifadə edə bilər. Həmin körpünün dayaqlarının 18 metr dərinliyi var və dəmir beton suvaylar üzərində inşa olunub. Xatırladaq ki, uzunluğu 156 metr olan 8 aşırımlı körpü illər əvvəl zəlzələ nəticəsində qəzalı vəziyyətə düşüb və o vaxt nəqliyyatın hərəkətinə qadağa qoyulan körpüdə təmir işləri aparılıb. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Zaqatala. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatlıq təqdim edəcəyimiz xəbərlər bunlar idi. İndi səfirimiz İTV Xəbərin saat 12 olan buraxılışı ilə həmkarım Aydın İsmailov davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Elnarə. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.